yanındadır. Və Xoşqədəm xanımı təbrik etmək üçün gəlir. O uşaq artıq böyüyüb və gördüyünüz kimi gül dəstəsiyle gəlib. Budur insanlar və talihlər. Sen gelince bahar gelir, gül pembe, nereden seni çallar. Bilmədim, sən hələ həyatı nə dərk eləmsən? Niyə ağlayırsan ki? Adını da Xoşqədəm qoydular. Mən bu açığa gittiğine göre. Ana seni qoyub çıxıb. Yeni talihlər. Aman Allah'ım. Anan seni qoyub getdi. Ay Allah, mən tapıb qavuşdururam. Bu da bax mənim yaşadığımdır, gördünüz. Vallahi kızım. İnşallah ananla barışdırar. Bəzi arvadlar belədir də. Deyəsən yeni mövzu var səni axtarıramda. Bəli, hər halda uzaqdan gəlib. Həyatın ən gözəl illəri qarşıdadır və göz yaşın heç vaxt axmasın. Möhkəm ol, cəsur ol, güc. Canlı ipi olacaq. Və hazırlaşsın. Respublikanın əməkdar artisti İlkin Əhmədov, ona da söz verəcək. Buyur. Akşamınız xeyir.